Ümumiyyətlə, Azərbaycan ərazisində 400 ona yaxın quş növü mövcuddur və Azərbaycan Qafqaz zonasında yerləşir və Qərbi Palearktik biogeografi zonasının bir parçasıdır. Ümumiyyətlə, Qərbi Palearktikdə isə təqribən 950 quş növü olduğunu nəzərə alsaq, Azərbaycan harada olsun bunun yarısı qədər quşa ev sahibliyi edir. Bu da Azərbaycanın daha çox biomüxtəlifliyə malik olduğunun göstəricisidir. Quş müşahidəsi nədir dedikdə, quş müşahidəsi insanların təbiətə gedərək quşları öz təbii areallarında onları narahat etmədən izləmə prosesidir. Bu bir hobi növüdür və burada əsas məqam quşları narahat etməməkdir. Buna görə də quşları yaxınlaşdıran cihazlardan daha çox binokullardan istifadə olunur. Quşların müşahidəsi isə ona görə vacibdir ki, quşlar müxtəlif ekosistem servislərini yerinə yetirir. Bunlar misal olaraq deyə bilər ki, quşlar tozlanmaya, toxumların yayılmasına kömək edir və həmçinin məsəl üçün xəstəliklərin yayılmasını qarşısını alır ki, məsəl üçün burada yırtıcı quşlar cəsədləri yeyərək bu xidməti yerinə yetirir. Ümumiyyətlə, bunlar ekosistem xidmətləri adlanır və təbiətdə 4 növ ekosistem xidməti mövcuddur. Buna görə də quşların öyrənilməsi və onların sayının artıb azalmasının öyrənilməsi olduqca vacibdir. Və buna görə də quşların üzləşdikləri təhdidlərə gəldikdə isə ümumiyyətlə 4 qrup təhdidi biz vurğulaya bilərik ki, bunlardan birincisi onların təbii areallarının itməsidir. Təbii areallarının itməsi əlbəttə ki, insanların səyi nəticəsində baş verir və bunu müxtəlif qruplara bölə bilərik. Bunlar arasında, məsəl üçün, əkinçilikdir. Ən çox səbəb olan təbii areallarının itməsinə səbəb olan məsələlərdən biri budur. Misal üçün, ölkəmizdə dovdağ adlanan quş növü olub və hal-hazırda olduqca nadirdir. Həmin növün sayının azalmasının səbəbi isə ondan ibarətdir ki, ötən əsrdə Rusiyada və Azərbaycanda kolxoz sistemi nəticəsində əkin sahələrinin genişlənməsi və burada ciddi miqdarda zərərvericilərə qarşı dərmanların istifadə edilməsidir. Bundan başqa biz qeyd edə bilərik ki, quşların üzləşdiyi digər təhdidlər də vardır ki, məsəl üçün burada şüşələrə çırpılma və vurğulama olar və ya külək elektrik stansiyalarının pərvanələri də buna misaldır. Çox vaxt biz qeyd edirik ki, külək elektrik stansiyaları yaşıl enerji növüdür və ətraf mühitə təsiri azdır, lakin burada düzgün lokasiyanın seçilməsi olduqca vacib bir məsələdir. İkinci kateqoriyada gələn təhdidlər isə quşlara birbaşa təsirdir ki, bura daha çox qanunsuz ovçuluq və quşların təbiətdən götürülməsi aiddir. Ölkəmizdə də əfsuslar olsun ki, ən çox yaşanan problem bundan ibarətdir və ölkəmizdə istər ov mövsümündən kənarda, istərsə də ki, qırmızı kitaba düşmüş növlərin ovlanması halları qeydə alınmışdır və qeyd etdiyim bayaqçı növ dovdaqda ölkəmizdə təəssüf ki, son illərdə ovlanılan növlər arasındadır. Quşlar üçün mövcud olan üçüncü təhdid forması isə ölkəmizdə çox da bilinməyən bir mövzudur ki, bu işğalçı növlər, yəni invasive species adlanan kateqoriyadır. Bura daha çox ölkəmizin təbiətinə sonradan gətirilmiş növlər və sahibsiz heyvanlar daxildir. Məsəl üçün, Bakıda bir çoxumuz yaşıl rəngli tutu quşları görürük, amma onlar Azərbaycan təbiətinə aid olan quşlar deyil. Onların vətəni isə Cənubi Asiya və Afrika ölkələridir və onlar Azərbaycan gətirildikdən sonra yerli quşlarla rəqabətə girir və onların sayının azalmasına səbəb olur. Buna əlavə olaraq, məsəl üçün, biz uşaqlıqdan gözümüzü açaraq təbiətdə biz itləri və pişikləri görürük. Bu isə bizdə belə bir fikir yaradır ki, onlar təbiətin bir parçasıdır, amma halbuki həm itlər, həm pişiklər digər ev heyvanları kimi insanların əldə etdiyi növlər olub, təbiətə zərər verən növlər arasındadır. Bundan sonraki isə mövcud olan təhdid isə hamımızın daha çox acı olduğu iqlim dəyişikliyi prosesidir və iqlim dəyişikliyi bildiyiniz kimi quşları da, digər heyvanlar müxtəlif cür təsir etsə də quşlara da təsiri qaçınılmazdır. Məsəl üçün, hamımızın bildiyi bir örnək olaraq ki, buzdaqların ərməsi nəticəsində pinqvinlərin yuvalama sayı azalmaqdadır. Amma ölkəmizdə də buna maraqlı nümunələrinə misal verə bilərik ki, məsəl üçün, bizdə ala milçəkaban adlı kiçik ölçülü bir quş növü var və bu köçəri quş növüdür və payızda Afrikaya köçüdür və yazda çoxalma üçün Azərbaycan geri qayıdır. Lakin hər il havaların istiləşməsi nəticəsində onlar köç etdikdə müddətdə qədər artıq həşəratlar canlanmağa başlayır və onlar Azərbaycan gəldikdə artıq yetəri qədər qida tapa bilmirlər və onların yuvalanma prosesi azalır və nəticədə onların sayı azalmaqdadır. Ümumiyyətlə, quş müşahidəsinin qeyd etdiyim kimi bu cəhətdən təbiətin mühafizəsinə faydası var və quş müşahidəsindən əldə etdiyi məlumatlar ornitoloqlar tərəfindən elmi araşdırmalarda istifadə olunur və quşların populyasiya dəyişikliklərini öyrənməkdə olduqca faydalıdır. Həmçinin quş müşahidəsi özü də bir hobi kimi ekoturizmin inkişafına da töhfə verir. Məsəl üçün, hər il Azərbaycana yüzlərlə xarici ölkədən gələn turistlər olur ki, sırf quşları izləmək üçün gəlirlər. Bunlardan çox gəldiyi məntəqələrdən biri isə bizim Beşbarmaq ərazisində yerləşən Darboğazdır ki, ümumiyyətlə Darboğaz o deməkdir ki, quşlar təbii maneələrdən çəkinərək müəyyən bir yerə toplaşırlar və Beşbarmaq ərazisində quşlar Qafqaz dağlarının və Xəzər dənizinin üzərində uçmaqdan yayındıqları üçün bu məntəqəyə gəlir və hər il, məsəl üçün, payız köçündə burada 2.8 milyona yaxın quş bu darboğazı istifadə edərək köç edir. Ovçuluq barədə bunu qeyd edə bilərik ki, ölkəmizdə yəni qanuni baza olsa da, hər il müxtəlif quş növləri üçün limitlər qeyd olunsa da,
burada yenə də ölkəmizdə qanunsuz ovçuluğu görürük. Məsəl üçün, qazlar arasında bildiyim qədərilə hər bir şəxsə 2 il limit verilir, yəni 2 ədəd qazı vurmaq icazəsi var. Amma problem isə ondan ibarətdir ki, qazlar müxtəlif növlər, bir dəstələr halında köç eləyə bilir və bunun arasında nadir olan ağqaş qazlar da olur və ovçular bu quşu seçə bilmir və onu da ovlayırlar. Eyni qaydada digər ördəklər arasında, məsəl üçün, ölkəmizdə 3 ördək növü novlanması qadağandır. Bunlar göy dimdikdir, ağcöz ördəkdir və mərmərli cürədir. Lakin onlar, belə deyək, digər ördək dəstələrinin daxilində uçarkən ovçular bunun fərqinə vara bilmir və onları ovlayırlar və nəticədə onların sayı daha da azalmağa davam edir. Bunun üçün, bu kimi halların ardından qaldırılması üçün isə nəzarət mexanizmi və ovçuların və insanların ümumiyyətlə maarifləndirilməsi lazımdır. İqlim dəyişikliyi barədə isə onu qeyd edə bilər ki, qeyd etdiyim kimi, əlbəttə, bütün heyvanlar iqlim dəyişikliyinin təsirlərinə məruz qalır və bunun başlıca səbəblərindən biri öz areallarının itirilməsidir. Məsəl üçün, buzlaqların erməsi nəticəsində cənub zonasında Antarktidada yaşayan növlər öz ərazisini itirsə də, ümumiyyətlə, ölkəmizdə də bənzər hallar görürük. Məsəl üçün, belə bir misal qeyd edə bilər ki, hamımızın acı olduğu flamingolar, yəni qızılqazlar vaxtilə ölkəmizdə çoxalan növ olub, yalnız hal-hazırda isə ancaq qışlamaq üçün gəlirlər. Bunun səbəbi kimi isə göstərilir ki, temperatur dəyişikliklər nəticəsində onlar artıq daha şimal ərazilərdə yuvalamağa üstünlük verirlər. Və gətirilən işğalçı növlər barədə isə bunu qeyd edə bilər ki, əsasən bunlar insanların bilərək və ya bilməyərək gətirdiyi növlər olur. Məsəl üçün, Sovet dönəmində xəz dərisindən istifadə etmək üçün yenot, nutriya kimi növlər bilərəkdən gətirilmişdir. Lakin onlar azadlığa çıxdıqdan sonra sayları artmış və təbii rəqabət olmadığı üçün, onların nəzarət edən yırtıcılar olmadığı üçün onlar artmağa davam etmişdir. Məsəl üçün, talış zonasında nadir talış qırqovlu yarım növrün nəslinin tükənməsinin səbəblərindən biri də orada yayılan yenotlar və onların yuvalarını dağıtması səbəbi olmuşdur. Sahibsiz heyvanlar da bu işğalçı növlər kateqoriyasına aiddir və biz belə deyək, qeyd etdiyim kimi biz itləri və pişikləri təbiətdə görməyə alışıq olsaq da, əslində itlər və pişikləri belə deyək, başı boş şəkildə küçəyə buraxmamaq lazımdır. Çünki onların ov instinktləri vardır və nəticədə onlar ovlanır. Təkcə ovla qalmır, həmçin onlar xəstəliklərin müxtəlif daha çox quşlara aid deyil, amma digər yırtıcı məməlilərə xəstəliklərin daşınmasında da bir vektor rol oynayırlar. Quşların mühafizəsində olan təhdidlərin qarşısını almaq üçün isə xüsusi mühafizə olunan təbiət əraziləri ən effektiv metodlardan biridir. Ümumiyyətlə, Azərbaycanda 3 kateqoriyada olan xüsusi mühafizə olunan təbiət ərazisi var. Bunlar dövlət qoruqları, milli parklar və yasaqlıqlardır. Bunun arasında fərqlər də mövcuddur ki, vətəndaşlar dövlət qoruqlarına daxil ola bilməz, milli parklar və yasaqlıqlara isə girmək mümkündür. Bununla yanaşı olaraq, ümumiyyətlə, Qafqaz zonasında elə də çox tətbiq olunmayan bir mühafizə forması var ki, bu da transsərhəd mühafizə zonalarıdır ki, bildiyiniz kimi Azərbaycan və Ermənistan konflikt halında olduğundan, yəni müharibə şəraitində olduğundan, bizdə bu iki ölkə arasında əlbəttə bu tətbiq olunmaz, lakin digər sərhəd ölkələri ilə bu tətbiq oluna bilər. Məsəl üçün, Gürcüstan və Azərbaycan sərhədində yerləşən Candar gölü var. Biz Candar deyirik, Gürcü tərəfi isə Candari deyir. Və bu göldə nadir quş növləri də müşahidə olunmuşdur. Lakin bu nə Azərbaycan tərəfdən, nə də Gürcüstan tərəfdən bu gölün mühafizəsi təşkil olunur. Bunlar nəzərə alaraq hər iki ölkə arasında qarşılıqlı əlaqə nəticəsində bu ekosistemin qorunması üçün xüsusi mühafizə olunan təbiət ərazisi yaradıla bilər. Lakin bu təbiət ərazisinin yaradılmasındakı ən böyük meyər isə ondan ibarətdir ki, yerli əhalinin həyat şəraiti nəzərə alınmalıdır. Ölkəmizdə mövcud ən böyük problemlərdən biri də budur ki, məsəl üçün, bəzi bölgələrdə qaz çatışmazlığı olduğundan onlar ağaclar kəsərək, yəni odunçaq tədarükü ilə məşğuldur. Lakin bəzən bu da nadir növlərin və mühafizə olunan növlərin kəsilməsi ilə nəticələnir. Bunun səbəbi isə dövlət qoruqları yaradılarkən və digər xüsusi mühafizə olunan təbiət ərazisi yaradılarkən bu problemlər nəzərə alınmamışdır və nəticədə artıq dövlətlə əhali arasında konflikt yaranmışdır. Lakin qeyd etdiyim misalda transsərhəd mühafizə zonalarında bu nəzərə alınmalıdır. Quşların üzləşdikliyi təhdidlərdən biri isə insandan birbaşa təbiətə təsiridir. Bunun arasında, məsəl üçün, qanunsuz ov ən çox Azərbaycanda rast gəlinən hallardan biridir. Məsəl üçün, bəzgəş adlanan bir dovdaq növü var. Ölkəmizdən çox olan növlərdən biridir, lakin o qırmızı kitab növüdür. Bunun bu halın yayılmasının səbəbi isə ondan ibarətdir ki, Azərbaycan bəzgəşlərin qışlama zonasında yerləşir və hər il Azərbaycandan 100 minlərlə bəzgəş gəlir və təbii olaraq ovçular düşünür ki, əgər bu qədər çox sayılıdırsə, biz nə üçün bu quşu ovlamırıq? Amma problem isə ondan ibarətdir ki, Azərbaycandan gələn bəzgəşlər dünya populyasiyasının ən azı 1/3 hissəsini təşkil edir. Bu isə deməkdir ki, Azərbaycan bu növün mühafizəsi üçün olduqca əhəmiyyətli bir ərazidə yerləşir. Məsəl üçün, BirdLife International-ın məqalələrinə əsasən dünyada bəzgəşlərin ən çox ovlandığı regionlardan biri də Azərbaycandır.
Buna əlavə olaraq insanların digər birbaşa təsirlərinə misal olaraq qeyd edə bilərik ki, məsəl üçün evlərin şüşələrindən quşların çırpılaraq ölməsi də əslində bunun çox sayda bir həll üsulu vardır ki, şüşələrə şaqil izolaqlar əlavə edərək bu problemin qarşısını siz evdə də ala bilərsiniz. Məsəl üçün Bakıda ən çox rast gəlinən belə deyək, kiçik həcmli problemlərdən biri də budur ki, quşlar elektrik naqillərinə və ya şüşələrə çırpılaraq ölür. Lakin hər birimiz kiçik addımlar ataraq bu problemlərin qarşısını almağı bacara bilərik. Bir neçə ildir ki, əkinçi olaraq azərbaycanlı izləyicilərin hər zaman faydalana biləcəyi, keyfiyyətli və ən əsas ödənişsiz kontent hazırlamağa çalışırıq. İndiyədək təqdim etdiyimiz onlarla animasiya və yüzlərlə çəkilişlər tələbələrin, mütəxəssislərin, müəllimlərin və ümumiyyətlə yeni mövzulardan xəbərdar olmaq istəyən çox sayda insanın marağına səbəb olub. Bu illər ərzində hazırladığımız videolar təhsil, texnologiya, ictimai fəallıq, iqtisadiyyat, gender bərabərliyi, ətraf mühit, ifadə azadlığı, hüquq, demokratik inkişaf, mədəniyyət və digər mövzuları əhatə edib. Məqsədimiz çoxlu baxış gətirən deyil, çoxlu fayda gətirən videolar hazırlamaqdır. Amma bu, düşündüyümüz qədər asan deyilmiş. Gördüyümüz iş kifayət qədər resurs, əmək və təbii ki, davamlılıq tələb edir. Bu səbəbdən Patreon platformasından istifadəyə başladıq. Əkinçinin Patreon hesabının populyarlaşmasına çox böyük ümidlərimiz və gözləntilərimiz var. Bəziləriniz Patreon haqda ilk dəfə eşidirsiniz. Əslində, çox sadə izahı olan bir platformadır. Təsəvvür edin ki, siz rəssam və ya musiqiçisiniz. Sosial şəbəkələrdə sizi izləyən, işinizi bəyənən çox sayda insan var. Patreon platforması sizə imkan verir ki, izləyicilərinizin könüllü aylıq ödənişləri sayəsində işinizi davam etdirəsiniz. Sərgi, konsert zallarından asılı qalmayasınız. Amma bu, təkcə rəssam və musiqiçilərə aid deyil. Məsələn, əkinçiyə bənzər fəaliyyətlə məşğul olan bəzi layihələrin 10 minlərlə patronu var. Biz də düşündük ki, nə üçün əkinçinin Patreon hesabı olmasın? Sizin dəstəyiniz sayəsində biz daha çox və daha keyfiyyətli kontent yaratmağa davam edə biləcəyik. Amma bu dəstək yalnız maddi dəstək deyil. Dəstəkçilərimizin sayının artması gördüyümüz işlərin faydalı olduğuna dair əminlik verir. Patreon platformasından istifadə çox sadədir. Hesabınızı açırsınız, sizə uyğun dəstək növünü seçirsiniz və Patreon özü hər ayın ilk günü kartınızdan seçdiyiniz dəstək növünə uyğun ödəniş tutur. Bu qədər. Sonda onu demək istəyirik ki, dəstəkçilərin sırasına qoşulmaq istəyən, amma məhdud imkana görə bunu edə bilməyənlər narahat olmasın. Daha öncə dediyimiz kimi, bizim əsas məqsədimiz daha çox insanın hər zaman faydalana biləcəyi keyfiyyətli və ödənişsiz kontentin yaradılmasıdır. Bunun üçün mütləq patronumuz olmalısınız deyə məcburiyyət yoxdur. Amma imkanınız patron olmağa çatırsa və bizim işimizi bəyənirsinizsə, patronlarımızın sırasına qoşulmağınız bizim üçün çox önəmlidir.